Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala şefil enbiyayı vel murselin. Vel akıbetu lil muttakin. Vela udvana ilala zalimin. Rabbi şrahli sadri. Ve yessirli emri. Ve ehlul ukdete min lisani. Yafkahu kavli emma ba'd. Mühterem Müslümanlar. İlk önce sizi salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeşimiz sual verir ki, bəs Hənəfi məzhəbində olan və özünü Əhl-i Sünnəyə nisbət edən hər kəsin kitablarını oxuyan birinə ilk öncə hansı kitabı oxumağı tövsiyə edərdiniz? Mən İmam Bərbəharinin Üsul-i Sünnə kitabını məsləhət gördüm. Belə bir sual verir qardaş. Yəni, ehtimal edirəm ki, yəni burada söhbət əqidə kitablarından gedir. Yəni, məsələn, ilk öncə elə İmam Əbu Hanifənin özünün Fikul Əkbər və Fikul Əbsəd kitablarını tövsiyə etmək olar. Çünki bunlar Əbu Hanifəyə nisbət edilən və ya Əbu Hanifənin tələbələrinin ondan rəvayət etdiyi kitablardır ki, orada Əbu Hanifənin çeşidli eytiqadi konularda olan mövqeyi, sözləri, eytiqadları bəyan olunub, yazılıb, belə deyək. Başqa hansı kitabları, məsələn, əqidə babında məsləhət görmək olar. Məhətlə, əqidə babında kitablar çoxdur. Misal üçün İmam Əhmədin Üsul-ü Sünnə kitabını məsləhət görmək olar. Ondan hansı ki, belə deyək də, müxtəsər kitablardandır. Ləfsi çox da uzun olmayan, həcmi böyük olmayan kitablardandır, belə deyək. Tez oxunan, tez qavranan, belə deyək. Kitablardandır. Həmçinin başqa misal üçün İmam Lalkayinin Şərhu Əqidəti Əhl-i Sünnə vəl Cəma kitabını, Etiqad Əhl-i Sünnə vəl Cəma kitabını məsləhət görmək olar. Düzdür, bu kitab biraz həcmcə böyükdür. Ondan sonra misal üçün İmam İbn Xüzeymənin Tövhid kitabı var. Kitab-ı Tövhid. Onu oxumağı məsələn tövsiyə edərdim. Ondan sonra başqa məsələn İmam İbn Qudamənin Lümətül Eytiqad kitabı var. Bax, onu tövsiyə edərdim. Və başqa, ümumiyyətlə, bu babda kitablar çoxdur. Həmçinin İmam Bərbəharinin Üsul-ü Sünnə kitabı da məsləhətdir, əlbəttə ki. Ləfsi, qıssadır. İmam Ət-Tahavinin Əqidətü Tahaviyyə kitabı, həmçinin Əqidətü Vasitiyyə Şeyxül İsləm İbn Teymiyyənin kitablarını və başqa bu babda olan kitabları təbii ki, oxunması və doğru, səhih, düzgün Əhl-i Sünnənin əqidəsini qavraması üçün məsləhət olan mənbələrdəndir. Müxtəsər bu qədər. Təbii ki, kitablar çoxdur. Daha da uzatmaq olar bu kitabların siyasını, adını və s. Lakin bunların da oxunması ilə bəlli bir səhih etiqada nail, etiqad edilməsinə nail olmaq mümkündür. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rahmetullahi və bərəkatuhu.